İndi siz təsəvvür eləyin, o malı Belçika'da Azərbaycandan 50% ucuz alan Belçika vətəndaşının əmək haqqı 4000, 5000 avrodur. Bizim gömrük Azərbaycan xalqının dərisini soyur. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü Gültəkin Hacıbəyli deyib. Gültəkin Hacıbəyli demək olar ki, ölkədə sahibkarın da qalmadığını, gətirilən bütün malların yalnız bir əldən paylandığını bildirib. Bilirsiniz, mən ən böyük şoku orada nədə yaşadım, deməli. Mən mağazada Türkiyə istehsalı olan, orada indi Türk mağazaları var. Mən mağazada Türkiyə istehsalı olan malları Bakıdan haradasa bir 30-40, bəzilərini 50%, bəzilərini hətta 2 dəfə daha ucuz görəndə. Təsəvvür edirsiniz? Türkiyə istehsalıdır mal. Bizim qardaş ölkəmizdə istehsal edilib. Məsələn də indi tutan peynirdir, kaşar peyniri, Pınarın kaşar peyniri. Bakıda 10 manata satılan peyniri orada, məsələn, 3 avroya sən ala bilirsən. 4 avroya ala bilirsən. Və bunun səbəbi nədir? Sizin bayaq bizim verişimizin əvvəlində qeyd etdiyiniz gömrükdəki dəhşətli bir soyğunçuluq. Dəhşətli bir soyğunçuluq. Mal gəlir xarici ölkədən. Əslində Azərbaycana daha ucuz gəlir. Çünki yol məsafə də kiçikdir. Qardaş ölkədir. Mən düşünürəm ki, Türkiyə ilə Azərbaycan arasında heç bir gömrük rüsumu da olmalı deyil. Biz bir millət isə buna nə ehtiyac var? Və həmin mal Azərbaycanda Belçikadan ən az 50% baha satılır. İndi siz təsəvvür eləyin, o malı Belçikada Azərbaycandan 50% ucuz alan Belçika vətəndaşının əmək haqqı 4000, 5000 avrodur. Ortalama mən götürürəm. 4000, 5000 avro. Yəni 8000, deməli 10000 manat. Amma o malı Belçikadan 50% baha qiymətini alan Azərbaycan vətəndaşının qazandığı 300, 400, 500 manatdır. Belçikada median maaş, əmək haqqı, yəni əhalinin daha çox hissəsinin aldığı maaş hardasa 3000 avro civarındadır. Yəni təhsilsiz insanlar daha çox bu maaşı alırlar, sosial sahədə çalışan insanlar, miqrantlar alırlar. Yəni aşağı nisbətən maaşı daha çox alınan maaşdır. Azərbaycanda median maaş hardasa, nə bilim, yəqin ki bir 300-400 manat civarında olar, ondan artıq olmaz. 6000 manat və 600 manat alan insanlar ərzağı, bəzi ərzağı, ən azı Türk istehsalı olan ərzağı Belçikada daha ucuz qiymət alır. Və mənə elə gəlir ki, bu artıq kifayətdir. Bizim gömrük Azərbaycan gömrüyü, Azərbaycan xalqının dərisini soymaqla məşğuldur. Və tez-tez fəxarətlə çıxıb deyirlər, biz ölkənin təhlükəsizliyini xidmət edirik, töhfə veririk. Bilirsiniz, o təhlükəsizliyə xidmət etmək, töhfə vermək nə deməkdir? Malın üstünə qoyulan gömrük rüsumlarını artırmaqla o pulu bizim dərimizdən çıxartmaq deməkdir. Məsələn, bugün 5 manat aldığımız malı sabah məcburiyyət qarşısında 7 manat almaq zorundayıq. Çünki başqa seçimimiz yoxdur. Çünki gömrük həmin pulu artırıb malın üzərinə qoyub və o malı ölkəyə gətirən sahibkar da məcburdur onu həmin qiymətə satsın. Və ümumiyyətlə, əslində ölkədə heç sahibkar da qalmıyor. Bu mallar demək olar ki, bir əldən ölkəyə gətirilir və ölkədə də bir əldən paylaşdırılır və satılır. Yəni, bu dərəcədə bir ağır vəziyyətdir.